Milli Məclisin sədri Sədrə Qafarova Macaristan səfəri orada keçirdiyi görüşlərlə bağlı deputatlara məlumat verdi. O bildirdi ki, Macaristan tarixi köklərinə əsaslanaraq türk dilli ölkələrlə əlaqələrinin inkişafına xüsusi önəm verir. Spiker dedi ki, səfəri zamanı 44 günlük müharibə və Azərbaycanın öz ərazilərini işğaldan azad etməsi, eləcə də azad edilmiş ərazilərdə bərpa məsələləri, Ermənistanın sərhədlərin delimitasiya məsələsində də qeyri-konstruktiv mövqe nümayiş etdirməsi müzakirə olunub. Mən xüsusilə qeyd etmək istəyirəm ki, keçirdiyimiz hər bir görüşdə həm baş nazir cənab Viktor Orbánla, Milli Assambleyanın sədri cənab László Kövérlə, Azərbaycanla parlamentararası dostluq qrupunun üzvləri ilə görüşlərdə, həm də Türk Şurasını Budapeşt nümayəndəliyinin ofisində, Macaristan diplomatik akademiyasında etdiyim çıxışlarda belə bir fikir ana xətt kimi keçmişdir ki, Ermənistan Azərbaycan ərazilərinin 30 il ərzində işğal altında saxlamışdır. Bu isə Qafqazda regional inkişaf və integrasiyaya böyük maneə törətmişdir. Təəssüf ki, BMT Təhlükəsizlik Şurasının Ermənistan qoşularının işğal olunmuş ərazilərdən dərhal, tam və geri şərsiz çıxarılmasını tələb edən dörd qətnaməsi kağız üzərində qalmışdı və nəhayət ötən il Azərbaycan özü hərbi-siyasi imkanlara hesabına bu qərarların icrasını təmin etmiş və ərazi bütövlüyünü bərpa etmişdir. Mən məlumat verdim ki, artıq azad edilmiş ərazilərdə geniş miqyaslı bərpa və yenidən qurma işlərinə başlanmışdır. Təəssüf ki, Ermənistandan azad edilmiş torpaqlarımızda minalanmış ərazilərin xarici tələrini verməkdən imtina edir. Və nəticədə Azərbaycan vətəndaşı olan hərbi qulluqçular və mülki şəxslər minaya düşərək həlak olur və ya yaralanırlar. Mən bir dəfə beynəlxalq ictimaiyyəti Ermənistanı minalanmış ərazilərin xəritələrini verməyə məcbur etməyə çağırdım. Mən bildirdim ki, Ermənistan müxtəlif təxribatlara əl atır. Münadişə başa çatdıqdan sonra Qarabağda saxlanılmış terrorçuları hərbi əsirlər kimi təqdim etməyə çalışır və qeyd etdim ki, hazırda Azərbaycan suveren hüquqlarından istifadə edərək Ermənistanla sərhədlərin delimitasiyasını həyata keçirir. Lakin Ermənistan bu məsələdə də qeyri-konstruktiv mövqe nümayiş etdirərək saxta məlumatlar yaymaqla dünya ictimaiyyətini aldatmağa çalışır. Bununla əlaqədar bildirdim ki, Azərbaycan heç bir mənəyə baxmayaraq 2020-ci il 10 noyabr tarixli üçtərəfli bəyanatın bütün bəndlərinin tam icrasını təmin edəcəkdir